Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bugün sizlərə Time Sınaq Toplusunun Ümumi Sınaq 29-un izahını verəcəm. Birinci sualda, insan maksimum yuxu sikli yatmışdır, yəni 5 sikl yatıb. Hər iki yuxu fazasını davam etmə müddəti maksimum olarsa. Ləng yuxular 1,5 saat çəkir, tez yuxular isə 15 dəqiqə çəkir. Tez yuxu 15 dəqiqə maksimum dediyinə görə. Ama sonuncu tez yuxu fazası 20-30 dəqiqə olur. Bizdə də maksimum dediyinə görə 30 dəqiqə olacaq. 5 dənə sikl yatıbsa, ləng yuxunu vuracağım 5-ə. Hər siklda 1,5 saatdan 7,5 saat demək ləng yuxu eləyir. Tez yuxuda isə 4-ü vuracağım 15-ə. 4 dənəsi 15 dəqiqədən çəkib. Sonuncusu 30 dəqiqə çəkib. Bu da eləyəcək 1,5 saat. 7,5 saatla 1,5 saatı toplayanda eləcək 9 saat. İnsan 9 saat yatmış olur. Hansı bitkinin meyve tipi düzgün göstərilməmişdir? Ayrıqotunun meyvəsi dəm meyvədir, taxıllara aiddir, amma qutucuq meyvə göstərilmişdir. Verilən fikirlərdən hansı düzgündür? Bu verilənlərin içərisində bir dənə Y variantı düzgündür. Burada deyir ki, çiçəkli bitkidə vegetativ orqan müxtəlifliyi genotiv orqan müxtəlifliyinə çox ola bilər. Məsələn, əgər bir bitkidə çiçək var, meyvə var, toxum yoxdursa, tutaq ki, axta meyvədirsə, o zaman vegetativ müxtəlifliyi, kök gövdə yarpağı var, çiçəyi var, bir də meyvəsi var. Yəni bu bundan çox ola bilər, düzgün variant Y variantı. Onurğa sütununda maksimum sayda sümük varsa, fəqərlərin arasındakı bərabərlik necə olar? Maksimum dediyinə görə deməli 34 dənə fəqərə vardır. Yəni büzdümü biz 4 deyil, 5 dənə fəqərə götürmüş olmalıyıq. O zaman bərabərlik belə olacaq. Büzdümdə də 5 dənədir, olmada da 5 dənədir, beldə də 5 dənədir. Bir-birlərinə bərabərdir. 7 boyundur, 12 də döş fəqərəsidir ki, düzgün variant B variantı olacaq. Taxıllar fəsləsinə aid bir cinsli çiçəyə malik olan bitkinin seleksiyası qarğıdalını deyir bizə bir cinsli taxıllarda ki, bu da Xaçinov seleksiyası ilə məşğul olmuşdur. İrsi qan xəstəlikləri deyəndə götürəcəyi kemofiliya, bir də talisimiya D variantı. DNT molekulunda adenin və sitozin nukleotidlərinin sayı bir-birinə bərabərdir. Yəni X qədər adenin var, X qədər sitozin var. Və molekulda ən qədər hidrogen rabitəsi olarsa, hidrogen rabitələrini belə hesablayırdıq da, hidrogen rabitələri bərabərdir. 2 adenin, üstəgəlinsin, 3 sitozin, məsələn. Adenin x-dirsə, sitozin də x-dir. 2 x, üstəgəlinsin, 3 x. Hidrogen rabitələri eləyəcək 5 x. Və biz bu 5 x-i x N kimi işarə ediriksə, nukleotidlər adenin sitozinə bərabərdirsə, timin də guaninə, yəni 4x qədər də nukleotidimiz olacaq. 4x-i necə işarə edəcəyik? A yazıq bura. A da bərabər olacaq. 4N bölünsün 5, o da eləyəcək D variantı. 8-ci sual, verilən damarlardan hansında oksihemoqlobinin miqdarı çoxdur, yəni oksigenlə birləşmiş hemoqlobini deyil, bu da o böyrək yazıram. Ağciyər venasında çox olacaq, çünki ağciyərlərdən ürəyə gələndir. Qanın vena, kapilyar vena istiqamətində axması müşahidə olan orqan, söhbət qaraciyərdən gedir ki, hansı yanlışdır deyir. Qanı mineral duz və sidik cövhərindən təmizləyir, yox sidik cövhəri ilə burada əmələ gəlir. Amma duz və sidik cövhərindən təmizlənmə böyrəklərdə gedir ki, bu qaraciyərə aid deyil. 10-cu sual, sap və azalma, yəni həm mitoz, həm də meyoz prosesi baş verə bilər. Məsələn, buradan demək, meyoz prosesi maya göbələyində getməz, amöbidə getməz, evqlen infizorda getməz, xlorella da getməz, muflon, midya və planarədə hər ikisi gedəcək. Belə bir çarpazlaşmada neçə müxtəlif genotipli orqanizm meydana çıxar? A-larla A-ların çarpazlaşmasından 2 genotip meydana çıxacaq. B-lərlə B-lərin çarpazlaşmasından 3 genotip. Artıq bundan əvvəlki sınaqlarda bunu nümunələr üzərində izah elədiyimə görə biraz kəstirmədən getmək istəyirəm burada. C-lərlə C-nin çarpazlaşmasından da yenə 3 genotip. D-lərlə D-nin çarpazlaşmasından da 2. 6 vurulsun 6 eləyəcək 36 A variantı. Verilən fikirlərdən hansı yanlışdır? Bu deyilənlərin hər biri doğrudur. Hipponla qorilla eyni canlıdan başlanğıc götürmüyüb. Hippon paraptiklərdən, qorilla drioptiklərdən başlanğıc götürüb ki, yanlışımız Y variantı olacaq.
13-cü sual, səhv eləmirəmsə, 21-in miq qəbul sualıdır, ya da 22-nin miq qəbul sualıydı. Tərkibinə daxil olan amin turşularının sayı A, A çıxılsın 2, A çıxılsın 4 olan 3 müxtəlif zülalın sintez zamanı ayrılan su molekullarının cəmi 72-dir. Bilirik ki, zülalın tərkibində neçə amin turşusu varsa, ondan bir vahid az su molekulu alınır. 3 dənə zülal var, hərəsindən 1 çıxıb eləyib 72. Deməli, hərəsinin üstündə 1 gələndə amin turşularının cəmini tapmış olaraq ki, 3 dənə zülala görə 3 gəlsəm üstünə 75 olmuş olacaq. 14-cü sual, uyğunluğu tamamlayın. Məməlilərdə plasenta mezozoyun təbaşirində meydana çıxıb. Onurğalılarda ağciyər isə paleozoyun devon dövründə meydana çıxıb ki, elə A variantı düzgündür. Süd vəzləri hansı geoloji erada meydana çıxmışdır? Era deyir burada, mezozoy erasında meydana çıxmışdır ki, düzgün variant D-dir. X kütləsinin Y ifadəsinin qiymətini hesablayın deyir. Ontogenez dövründə ağız boşluğuna yalnız bir dəfə çıxan dişlər böyük ağızı dişlərdilər ki, 12 dənə bir dəfə çıxırlar. Həzm kanalından kənarda yerləşib axacaqları həzm kanalına açılan iri vəzlər 3 cüt ağız suyu, yəni 6 dənə ağız suyudur. Bir dənə mədə 6-dır, bir dənə də qara ciyərdir ki, toplam 8. 12 ilə 8-i toplayanda 20 olmuş olacaq. 17-ci sual, ata və ananın nigahından dünyaya gələn uşaqların qan qrupları və rezus amillərin nisbəti göstərmişdir. Hansı yanlışdır? Baxıram ki, 4 qan qrupunun 4-də meydana çıxıb. Deməli, A0-dan B0-ın nigahıdır. Müsbət rezuslu 3 pay, mənfi rezuslu 1 pay. Deməli, böyük yer, kiçik yerlə böyük yer, kiçik R görüşür. A variantında deyir ki, ananın genotipi A0 RH mənfi ola bilər. Mənfi olmaz. Hər ikisi müsbət imiş ki, 3 pay müsbət meydana çıxıb. Elə yanlışımız A variantı olacaq. 18-ci sual. Hansı qamətlərin birləşməsi zamanı əmələ gələn zigotdan Klinefelter sindromu inkişaf edə bilər? Deməli, 2-də 22 üstə gəlinsin XX-dir. 22 üstə gəlsin XX. 4-də də 22 üstə gəlsin Y. Elə bu ikisinin nicahından Kleinfeld-dir. 44 üstə gəlsin XXY trisomiyasıydı ki, C variantı olacaq. 19-cu sual, görmə qıcıqlarının qəbul edilməsi zamanı sinir impulslarının örtülmə ardıcılığı. Birinci başlayacağım torlu qişadan. Torlu qişadan görmə siniri çıxacaq. Görmə siniri orta beynlən keçib ara beynə ötürülüb, oradan da yarım kürələrə, bu da eləyəcək Y variantı. 20-ci sual, zülalın translasiyası prosesində mənəcən su molekullarında 592 neytron var. Bir su molekulunda 8 neytron var. 592-ni bölərəm 8-ə, eləyəcək 74. 74 dənə deməli su varsa, üstə də bir gələrəm, burada 75 dənə amin turşusu var. 75 amin turşusunun ümumi kütləsi 6250-dirsə, bunun birinci və sonuncu amin turşu kütləsi, nədir bu? Funksional qrupunun kütləsi, birincinin deməli funksional qrupundan qalacaq. Deməli, birinci özündən OH verir deyə funksional qrupu 57 qalır. Sonuncu özündən H verir deyə 74 olan funksional qrupundan 73 qalır. Bu ikisinin kütləsi cəmi 120 edir. Və 73 sənə olan amin turşularının, ortada olanların hər biri özündən həm OH, həm H verdiyinə görə onların kütləsi 56 qalır. 73-ü 56-ya vuranda, bir dəqiqə, bu da eləyəcək 4088. Bu sualın YouTube kanalında ayrıca izahı var. Burada biraz tez-tez izah eləməyə çalışıram, amma tam dolğun izah istəyənlər, ayrıca izah istəyənlər oradan baxa bilərlər. Deməli, mən ancaq funksionalları hesablayıram, çünki radikalların kütlələri fərqli ola bilərlər. 4088 ortada qalanlarda birinci ilə sonuncunun da üzərinə gəlirəm. 4088-in eləyəcək. Bu ikisini də toplasam eləyir 4208. Ümumi kütlə 6250 deyil, 4208-i çıxanda qalacaq A variantı. Qadın orqanizmində qamçıya malik hüceyrələr olmur. 22-ci sual, DNT molekulunda ADN-in nukleotidi olmazsa, deməli timin nukleotidi də yoxdur. O zaman qaldı guanin və sitozin, yəni 2 nukleotid qaldı. 3-3 birləşəndə 8 dənə triplet əmələ gətirə bilərlər.
23. Sual xana balığının onurğa sütununda göl qurbağasının boyun, gövdə və oma şöbələri fəqərlərinin cəmi qədər quyruq fəqərəsi olarsa minimum 38-dən çıxacağım 1 boyun, 7 gövdə, 1 oma 9-u qalacaq deməli 27 dənə onurğa sütununda gövdə fəqərləri. Bu gövdədir, bu quyruq fəqərləridir. 9 dənə quyruq fəqərəsi vardır. Və bizə də deyir ki, minimum neçə qabırğası olar? 27-mi tapdım? 29 eləyirik. 29. 29 eləyəcək bu. 29. 29-u da 2-yə vuranda 29 dənə gövdə fəqərəsini 2-yə vuranda eləyəcək 58 dənə qabırğa. Normal yaşlı insanda lordoza əmələ gətirən sümüklər ümumi skeletin. Lordoza əmələ gətirir boyunla bel, boyunda 7, beldə 5, elədi 12. Ümumi skeletimizdə 220. Vurulsun 100, bu da eləyəcək 5-dən 45%. 25 diaqram əsasən uyğun kəsişməni. DNT malik bir mitoxondridir, bir də xloroplastdır ki, bu da C variantı olacaq. 26. Cədvəl əsasən sual şərəsinin yerinə yazılmalıdır. Birincinin kök hüceyrəsi 2N-i bərabərdir 18-ə. İkincinin yumurta hüceyrəsi N-i bərabərdir 6-dırsa, deməli bunun diploid xromosom dəsti 12-dir. Tetraploid dediyinə görə birinin diploidi ilə digərinin diploidini toplayanda tetraploid 30 almış oluruq. Ordovik dövründə yaranıb deyir, onurğana sümük toxuması ordovikdə yaranıb. 28-ci sual, kosmopolit növlərin olması hansı kriteri ayrılıqda özünü doğrultmur? Coğrafi kriteri. Kosmopolitlər hər yerdə yayıla bilirlər. 29. Şərtsiz reflekslərə aid deyil, şərtsiz reflekslər yarım kürələrdən keçmir, elə uyğun olmayan da o olacaq. Onurğa sütunun hansı şöbələr lordozun əmələ gəlməsində iştirak edir? L, ayağını qatlasaq olacaq B, boyun və bel. 31. Zigotun parçalanması zamanı 64 blastomer əmələ gəlmişdir. Uzunluğa bölünməyə məruz qalan neçə hüceyrə? Eninə bölün, uzunluğa bölünmədən əmələ gələn, sorry. 2, 4, 8, 16. Bunu əslində mən hər dəfə yazmıram, sadəcə əyani olsun deyə sizlər üçün yazıram. 64. Uzunluğa bölünmədən əmələ gəlib eninə bölünməyə məruz qalan, bax biri 4-dür. Bir də uzunluğundan əmələ gəlib, özündən sonra eninə bölünüb 16-dır. Bu ikisinin də cəmi eləyəcək 20. Belə bir çarpazlaşmadan bu genotipli fərdin əmələ gəlmə ehtimalı neçədir? A-larla A-ların çarpazlaşmasının böyük ya kiçik yanın əmələ gəlmə ehtimalı 2-də 1-dir. 2-də 1 buna görə əmələ gəlir. B-lərlə B-lərin çarpazlaşmasından da həmçinin B-lərə görə də 2-də 1 əmələ gəlir. C-lərlə C-lərin çarpazlaşmasından kiçik C-lər 4-də 1-dir. D-lərlə D-lərin çarpazlaşmasından da 2-də 1. Bunu da hesablasanız 2 vur 2 4 vur 4 16 vur 2 30 2-də 1 olmuş olacaq. Padlıq bölgəsində ali sporlu bitkilər 4-cü yarısda qıcılardılar. 5-ci yarusda mamırlardır, ona görə 4 və 5-ci yarusda. Uyğunsuzluq deyir, demək termitə baxıb kondisioner hazırlığı, pinset cüllüt idi. 35 uyğunluğu istəyir bizdən. Xromosom mühəndisliyi xəstəlikləri dözümlü sortlarının alınması. Gen mühəndisliyi, məsələn, bağırsaq çöpü bakteriyalarını insulin sintez edən genin yerləşdirilməsi, bir də gen mühəndisliyindən qızıl düyünün alınması Ingopatricus tərəfindən. Hüceyrə mühəndisliyi isə hüceyrələrin hibridlərindən alınmışdır ki, alma və albalını, bir də xərçəng və demək B və C, xərçəng və limfositlərin hibridi, bu da eləyəcək A variantı. 36-cı sual, hansı xəstəlik X xromosomunda yerləşən genin öz funksiyasını yerinə yetirə bilməməsi əsasında meydana çıxır ki, X ilə ötürülən əzələ atrofiyası idi. Hadisələrin meydana çıxdığı eralara davam etmə müddətinin ardıcılığı ilə düzün. Davam etmə müddətinə gəldikdə ən çox davam edən proterozoidi burada hüceyrlərin ixtisaslaşması baş verir. Deməli, 3 ən axırda olacaq və ən qısa olan hələ ki müasir dövrdür, kainozoidi. Bu da bitki və heyvanların
müasir görkəm alması. 2 ilə başlayıb 3 ilə bitən bir dənə B variantıdır. Digərlərinə də baxsanız uyğun ardıcılıqla düzülüb. Verilən canlılardan hansı izoqamiya tipli qametlər əmələ gətirir? Bu uloqtrix yosun olacaq. Ümumiyyətlə yosunlarda hər 3 qametogenez formasına rast gəlmək olar. Hansı maddənin tərkibində peptid rabitəyə rast gəlmək olar? Yəni zülal olsun ki, bu da keratin zülalıdır. Hansı yanlışdır deyir bizə? Birinci proses mitoz bölmədir. Erkək arı özü haploid olduğuna görə spermatozoid da haploiddir. Haploiddən haploidin əmələ gəlməsi mitozdur, doğrudur. Üçüncü proses zamanı əmələ gələn zigot mitoz yoluna bölünür. Üçüncü proses mayalanmadır. Mayalanmadan əmələ gələn zigot mitoz yoluna bölünəcək. İkinci proses zamanı əmələ gələn hüceylər mitozla bölünür. Dişi arı diploid olduğuna görə onun yumurta hüceyrələri haploiddirlər ki, bu da meyozla əmələ gəlir. Elə yanlışımız da C variantı olmuş olacaq.